Əziz izləyicilər, xoş gördük hamınızı. Bugün istəyirdim son zamanlar həm kanalda, həm də WhatsApp-da ən çox verilən suallardan biri üzərində danışaq. Düzdür, bu haqda danışmışıq, amma yenə də fikir verirəm ki, izləyicilərin əksəriyyəti demək olar ki, təzə videoları izləyirlər, amma köhnə videolara baxmırlar. Yəni ki, vaxt baxımından ona görə tez-tez mövzu ilə əlaqədar olmayan bir videonun altında, yəni belə deyək də, son videonun altında sual olaraq verirlər. Məsələ nədir dostlar? Toyuqları necə eləyək ki, qırt düşsünlər? İlk öncə bunu deyim ki, yəni qırt düşmə ən çox kütləvi hal yaz və payız aylarında olur. İndi mənim təcrübəmə əsaslanaraq deyirəm, yəni mən belə görmüşəm. Və qış aylarında da olur ki, nadir hallarda heyvanlar yəni qırt otururlar. Əgər hininiz istidirsə və o şəraitdə yaşayırlarsa, qırt düşmə ehtimalı böyükdür. Yəni bunu da görmüşəm və hinduşkalar da həmçinin. Mən dostlar nə edirəm? Mən heyvanlar qırt düşsün deyə 2-3 gün isladılmış buğda və ya arpanı və ya qarışıq ola bilər. Bir həftə heyvanlara verirəm. Bir həftə, 2 həftə heyvanlara buğda verirəm. Yəni, isladılmış buğda və arpa verirəm. Və həmçinin, yəni, bu bizə əsas verir ki, onlar bol vitaminli bir qida alsınlar və lazımi vitaminlər, komponentlər onların bədənində olsun. Bundan əlavə, dostlar, yumurtaları yığmayın. Yəni, heyvan, belə deyək, yumurta qoyur və yumurtalar çoxaldıqdan sonra artıq üstündə oturma, yəni yatmaq bir instinkti yaranır və istəyirlər ki, belə deyək də, bu analıq instinkti oyanır, belə deyək, və yumurtanın üstündə oturma ehtiyacı duyur və qırt düşür, belə deyək, heyvanlarınız. Ona görə məsləhət görərdim ki, əgər istəyirsinizsə heyvanınız qırt düşsün, yumurtaları götürməyin. Və ya əgər yumurtaları götürmək istəyirsinizsə, yəni belə deyək, yumurtanı satırsınızsa, ya mayasız mağaza yumurtası eləyə bilərsiniz və ya ən yaxşısı plastik yumurtalar satılır. Plastik yumurtalardan istifadə edə bilərsiniz heyvanlarınız üçün. Yəni, yumurta əvəzi qoya bilərsiniz. 5-10 ədəd qoya bilərsiniz və yumurtadığıca heyvanınız yumurtasını götürə bilərsiniz. Və o plastik yumurtalar elə yumurta əvəzi olduğu üçün toyuğu aldadmış olacaqsınız. Bu plastik yumurtaları eBay-dan tapa bilərsiniz, AliExpress-dən tapa bilərsiniz. Tapazda da məncə olmalıdır. Və bizim yaxın dostumuz var Hacı Elçin, onda da var, inşallah mən də gedib götürəcəm. Yəni plastik yumurtalar, həm o plastik yumurtaları heyvanı qırt düşməsi üçün istifadə edə bilərsiniz, həm də əgər heyvanlarınız yumurtanı yeyirsə, məsələn məndə var astroloplar hal-hazırda yumurtanı yeyirlər, kalsium çatışmamazlığıdır yəqin ki, dadanıblar, amma həm bol kalsiumlu vitamin verməklə, həm də o yumurtaları qoya bilərsiniz ki, onlar dimdiyib artıq qıra bilmədiklərini gördükdə bu adətlərindən əl çəkəcəklər. Onun üçün də istifadə edə bilərsiniz. İndi gələk problemli deyək müştərilərimizə necə deyərlər. Bunu sağ olsun Pərviz qardaşımız qırt toyuğu vermişdi mənə. Altında yumurtalar var, bastırmışıq. Hə, indi gələk problemli müştərilərimizə. Məsələn, bax, bizim bu problemli canı yanmış toyuğumuz qırt oturmaq istəmirdi. Yumurta düzürdü, amma oturmurdu. Amma hiss eləyirdim ki, qırt düşmək istəyir. Və bu arada sizə deyim ki, dostlar, əgər görürsünüz də peyini nə boydadır. Bir toyuqda və ya hininizdə böyük peyinə rast gəldisə, görürsünüz ki, yəni, normadan həqiqətən böyükdür. Yəni, gördüyümüz, alışdığımız standart peyin deyil.
ölçüsə bölünür. Bilin ki, demək ki, hansısa heyvanınız qırt düşmək istəyir. Və ya artıq qırtdır. Hə, bu toyuğumuz qırt düşmək istəmirdi, əziz dostlar. Çox tərslik eləyirdi. Və mən onu bu, belə deyək, qutunun içinə qoydum. Altına 2-3 dənə yumurta qoydum. Və 3 gün, 4 gün yemin suyunu burada verdim. Və ondan sonra qırt oturdu. Yəni, bu fəndən də istifadə eləyənlər var, amma mən sözün düzü bu heyvan qırt idi. Sadəcə yol gəldi deyə qırtdan ayıldı. Harca 2-3 həftə həyətdə elə boş-boş gəzdi, amma mən bilirdim ki, yəni, bu qırtdan ayılıb. Ona görə bu fəndən istifadə elədim, qapalı yerdə belə saxlamaqla onu məcbur təzdən qırt otuzdurdum. Sizə deyim ki, bayaq demişdim də, qış aylarında, məsələn, toyuqlar qırt yatır. Mən sizə deyim ki, yəni, kənd yerlərində, rayonda bu fəndən istifadə eləyirlər. Yəni, bir yeşiyin qutunun içində heyvanı saxlamaqla tək altına yumurta düzürlər, yəni fal yumurtalar, bir 5-6 dənə o yumurta orada qalır və artıq özü məcbur, belə deyək də, onsuz da buradayım, bekaram, oturum. Yəni, belə bir şey çıxır, belə deyək. Və oturur, həqiqətən də işə yarayır bu fən. Bu fən həm də hinduşqalarda işə yarayır, sizə deyim. Hinduşqalarda da, yəni bu fən bir qapalı yerdə saxlama variantı həqiqətən də işə yarayır və heyvan qırt oturur. Dediyimiz kimi, dostlar, ilk növbədə yumurtaları yığmırsınız, hində saxlayırsınız ki, heyvan yəni görsün ki, yumurtaları var və görəcəksiniz, heyvan yumurtalarını sayır və müəyyən bir saydan sonra o qırt oturur. Və ən əsası, bol vitaminli yemini verəcəksiniz. Mən, məsələn, buğda və arpa cücərdilmişi verirəm və işə də yarayır, sizə deyim, və faydalı olur. Belə əzizlərim, başqa bir variant bilən varsa, başqa fəndən istifadə eləyən varsa, belə deyək, altda kommentlərdə paylaşsın, xahiş eləyirəm. Onların da bilgisindən faydalanmış olarıq. Bir də əzizlərim, videolarımızı like eləməyi unutmayın, paylaşmağı unutmayın və inşallah bildiklərinizi bizimlə paylaşmağı da unutmayın. Və bir xəbəri istəyirdim sizlə paylaşım. Bir izləyici xanım var bizim izləyicilərdən. Təzə cücələri çıxıb, Brahma cücələri və xahiş eləmişdi ki, onda videosunu paylaşaq və istəyənlər olarsa onunla əlaqə saxlasın. O xanımdan da xahiş eləyərəm bu videonun altında ən azından telefon nömrəsini qeyd eləsin və izləyicilərdən onunla əlaqə saxlayanlar olsun. Və ya istəyən olsun, inşallah mənlə əlaqə saxlayar, mən kontaktları verərəm. İnşallah istəyən olarsa Brahma cücələrindən ala bilərlər. Belə əzizlərim, özünüzdən müğayət olun və xanımın o cücələrində inşallah bu videonun arxasıca izləyə bilərsiniz, əgər cücə almaq istəyirsinizsə. Özünüzdən müğayət olun, dostlar. Thank you.